Onun sözlərinə görə hadisə nəticəsində bir polis əməkdaşı, 10 etirazçı xəsarət alıb, 5 nəfər saxlanılıb. Bundan əvvəl Kiyevdə Qondarma, Donetsk və Luqansk xalq cümhuriyyətlərinin blokadaya alınmasının tərəfdarları prezident Pyotr Poroshenkonun iqamətgahı qarşısında çadır qurublar. Bir qrup şəxs yaxın müddətdə daha bir çadırın qurulacağını bildirib. Hadisə yerinə polis və Milli Qvardiyanın əskərləri cəlb edilib. Qeyd edək ki, ötən gün Rusiya Ukraynanın Donbas bölgəsindəki Donetsk Xalq Cumhuriyyəti və Luqansk Xalq Cumhuriyyəti bölücü rejimlər tərəfindən istifadəyə verilən sənədləri tanıyıb.